5-ci tura keçmək istəyirəm. Ən çətin turumuzdur və yeganə tək qalan iştirakçını oyun otağına alırıq. Abbas, əslində sən oyunu başlayanda mənim yadımdadır ki, sən 2 nömrəni 1-ci demişdin, çıxartmaq istəyirdin. Gedişat boyunca Abbas oyunları çox dəqiq izləmirdi. Burada ora baxmaq və sonra qayıdandan sonra onların içindən nəsə baxmaq. Yo, razıyam, amma həqiqətən də orada çox güclü. Zaten 2-nin güclü oynamağı görsənirdi. Sonra məsələn ilk oyundan Seva ümumiyyətlə dedi ki, əlimi vurmayacağım. And içdi ki, əlimi vurmayacağım. Bu sualəni çıxartmağında mən düşündüm ki, sən oyunu tam bəlkə də izləməmsən. Olsun, mən Salih'e əl vurmazdım. Nazim, sənin üçün ən güclü kimdir? Ad seçməyə bilərsən, 2 nömrəni də deyə bilərsən, başqa işləyəm. Mənim üçün ən güclü bu şir qardaşdır. 2 nömrə? Bəli, 2 nömrə. Bunda Abbas düz çıxır. Çünki elə görürəm də, zaten güclü olmasaydı, sona qalmazdı. Elə yox, Abbas onu çıxarda da bilərdi. Abbas çıxartsaydı, biz neyiniz? Yanlışlıq, məsəl üçün yanlışlıq ola bilərdi, komanda zəifləyə bilərdi. Və yaxud da ən güclü deməli o. Abbasın özü də bir dəfə oynadı da. Biz o pişik məsələsi, nəsə elə bu qara pişik keçdi qabağımızdan. 5-ci mərhələyə başlayaq. Hazırsan? 1 dəqiqə vaxtımız var. Ən çətin, ən vahiməli 5-ci mərhələ. Xərçəngin cəsarəti. Tələs, cəld, biraz cəld. Sona qalan iştirakçı xərçənglərin boynuna, ayağına, quyruğuna, bağlanan kağız parçalarındakı rəngləri ekrana yansıtmalıdır. Həmin itici sayəsində qonaq vərəqlərdəki rəngləri oyun taxtasında düzgün yerləşdirilməlidir. Ana, rahat olma, götür! Buradayıq! Ha, buradayıq! Boyun uğurla başa çatsa, bu ana qədərki xallar 2-yə vurulur. 8 7 6 5 4 Götür onu, götür! 2 və 1 Götürdü da. Götürmədi abi. Götürdü, əlindədir. Vaxt bitti, stop. Əlindədir, götürdü. O da eləmədə, orada 3-4 dənəsi var, bir dənə deyil. Hamısını götürməliydi. Çox eyif, Abbas. 300 balla davam eləyirsən. İndi 5-ci sima qalıb. Və səndən soruşmaq istəyirəm ki, o 5-ci sima kimdir? İnanırsan, burada Elnuru görəndən sonra, Nazimi görəndən sonra, Misaləni görəndən sonra, Seva xanımı görəndən sonra ağlıma o qədər adam gəlir. Bəyək, məsəl üçün dedim Nəsimi, Yaşar Cəlilov, onların ikisi də deyil. Bir fikir de, açsın maskası. Vallahi bir addır. Heç nə demirəm. Kim ola bilər? Artıq bilmirəm. 5-ci maska ayağa qalxır. 5, 4, 3, 2 və 1 Maska qalxır. Tahirdir. Hər vaxtınız xeyir olsun, salam verəm hamınıza. Xaş. Özüm. Xaş. Xaş. Əvvəla qalib mənəm, birinci mənə təbrik edin. Amma biz hamımız sənə görə gəlmişik. İnşallah ki, sənə görə yarışmışam və bunun maaşa təbii ki, təsiri olacaq. Təəssüflər olsun ki, bu axırıncı oyundan sonra artıq qaytaq ansamblında çalışmır. Təbii ki. Yəni... Buradan bütün qaytağışları və başda Azərbaycan xalq qarşısı Ənvər Sadıqovu. İşim bərkitdi, işim bərkitdi. Mal alıyır. Yox, hayır, maşallah. Axıra kimi getdin, hər halda göstərici oldu ki, ən güclü sənsən. Birinci Nazim niyə məni yazdı, onu bilmirəm. Nazim heç qurdu qapağını açanmırdı. Səs vermədə o ilan qardaşın yumurtasını, 2 dənə yumurtanı əlinə verdiyim adam ki, bu yumurtanı götür. Gəldi mənim adımı bir yazdı, 2 nömrə yazdı. Ay, sonra mən sən neyinəmişəm? Çox sağ ol, Abbas. 300 xalla hələ ki lidersən, hələ ki qalibsən. Dostlar, çox sağ olun. Gəldiniz, Abbasa görə yarışdınız. Mən dostlarıma çox böyük təşəkkürümü bildirəm. Burada oturan insanlar, Nazım mənim uşaqlıq dostumdur. Nazımdan sonra Üsalə xanım, mən illərdir mən tanıyıram, mənim çox yaxın əziz dostumdur. Seva xanımı da mən illərdir tanıyıram, çox yaxın münasibətimiz var. Tahirlə də eynən. Elnur da mənim çox istədiyim dostlarımdan biridir, istedadlı insanlardan biridir. Bura mənə görə doğrudan bilirəm ki, mənə görə gəlmişsiniz və gəldiyinizə də görə məni çox sevindirdiniz. Yəni, var olun, çox sağ olun. Bu oyun da, bu veriliş də, mən sənə deyim, çox həyəcanlı verilişdir, çox gözəl verilişdir və sənə
yaraşan verilişdir. Mən inanmıram ki, bu verilişi səndən sonra kimsə apara bilsin. Çünki sən bu verilişin xarakterinə uyğun aparırsan. Eynən də mənim əziz dostumsan. Uğurlu olsun, xeyirli olsun. Büyünlər doğrudan həyəcan yaşadıq. Valla deyirəm, çox həyəcan yaşadıq. Çox sağ ol, Abbas. Hələ ki, ikinci verilişdən sonra Abbas lider olaraq oyunu tərk edir. İnşallah ki, axıra kimi lider olacaq.